Valdənlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlara 265 manat kompensasiya ödəniləcək. Qəzər Xəbər xəbər verdi ki, Nazirlər Kabineti bununla bağlı valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsinin yaxşılaşdırılması tədbirlərinə qərarında dəyişiklik edib. Dəyişikliklə əsasən valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqlar ilk dəfə işə düzələn zaman dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərinin sosial müdafiə və sosial təminat bölməsində Əməçbəhalinin Sosial Müdafiə Nazirliyinə ayrılmış vəsait hesabına Azərbaycan Kabinetinin 1994-cü il 17 yanvar tarixli 15 nömrəli qərarında nəzərdə tutulmuş normativlər üzrə paltar, ayaqqabı, yumşaq inventar və avadanlıqla və ya öz arzularına əsasən 265 manat məbləğində pul kompensasiyası Habilər Respublikası üzrə orta aylıq əmək haqqının 5 mislindən az olmayan miqdarda bir dəfəlik müavinətlə təmin olunacaqlar.